Yemişli rayon 3 saylı uşaq bağçası yararsız vəziyyətdədir. Bağça müdürünün dediyinə görə uşaq bağçası 1990-cı ildə tikilib. Bağçaya gəlmiş uşaqlar soyuq otaqlarda yatmaq məcburiyyətində qalır ki, bu da uşaqlar arasında tez-tez soyuq dəymə hallarının baş verməsinə səbəb olur. Binada heç bir təmir işləri görülməyib. 100 nəfər uşaq üçün nəzərdə tutulan bağça binası 2 mərtəbədən ibarətdir. Lakin binanın 2-ci mərtəbəsi tamamilə yararsız olduğu üçün istifadə olunmur. Müəllimlərin bildirdiyinə görə şəhərdə mənzillər maye qazla təmin olunsa da, bağça qəza vəziyyətində olduğu üçün bura qaz boruları çəkilməyib. İstilik sistemi kimi odun sobalarından istifadə olunur. Rütubətin və antisanitariyanın hökm sürdüyü bu bağçada binaya dolan küləyin qarşısını almaq üçün qapı və pəncərələr kardon və polietilen örtük ilə tutulub. Belə bir vəziyyətdə olan bağça binasını odun sobaları ilə isitmək qeyri-mümkündür. Valideynlər isə bağçanın vəziyyətindən şikayət edirlər. Onlar bildirirlər ki, bağça binası köhnədir və istifadə üçün yaramır. Qəza vəziyyətində olan bu binaya uşaqların yerləşdirilməsi çox təhlükəlidir. Məlumat üçün deyək ki, valideynlər tərəfindən bağçanın vəziyyəti ilə bağlı aidiyyəti orqanlara dəfələrlə müraciətlər olunsa da, hələlik heç bir faydası olmayıb.